Hər vaxtınız xeyir, efirdə günün nəbzidir. Prezident İlham Əliyev tərəfindən həyata keçirilən sosial siyasətin əsas istiqamətlərindən biri cəmiyyətin bütün üzvlərinin sosial təminatının gücləndirilməsidir. Bugünkü müzakirəmiz də məhz sosial siyasət ətrafında olacaq. Studiyamızın qonaqları Milli Məclisin deputatı, siyasi elmlər doktoru Elman Nəsirov, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin şöbə müdürü Himalay Məmişov, eyni zamanda təxris olunmuş hərbiçilərin gəncləri maarifləndirmə ictimai birliyinin sədri Emil Həsənlidir. Xoş gəlmisiniz. Himal müəllim, istərdim ilk olaraq söhbəti sizinlə başlayaq. Bu günləri Azərbaycanda sosial siyasət ölkə prezidentinin əsas fəaliyyətinin istiqamətlərindən birini təşkil edir. Müxtəlif sosial qrupların təminatının gücləndirilməsi istiqamətində dayanıqlı və davamlı addımlar həyata keçirir. Bu günləri baxsaq, ölkədə sosial siyasətlə bağlı mənzərə necədir? Dövlət başçımızın Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında qoyduğu tapşırıqlara uyğun olaraq bugün Nazirliyi tərəfindən əhalinin sosial təminatının gücləndirilməsi, sosial müdafiənin təşkili, sosial xidmətlərin əlçatanlığının təmin olunması, eləcə də bu sahədə institusional təşkilatı və qanunvericiliyin təkmilləşdirilməsi istiqamətində məqsəd yönlü işlər həyata keçirilir. Görülən bütün işlər, tədbirlər bir məqsədə xidmət edir. Bu da əhalinin sosial təminatının gücləndirilməsi, etibarlı sosial təminatının təşkili ilə bağlıdır. Bu gün Nazirlik tərəfindən müxtəlif istiqamətlərdə təkmilləşdirmə işləri həyata keçirilir. Bunlar istər pensiyaların təyinatından, elektron qayda təyinatından, istər sosial reyestrin yaradılması, məşğulluq sahəsində, şəhid ailələrinə dövlət qayğısının göstərilməsi istiqamətində, ünvanlı sosial yardım istiqamətində sosial xidmətlərin çeşidinin artırılması və sosial xidmətlərə çıxışın asanlaşdırılması istiqamətində ümumiyyətlə sosial xidmətin mütərəqqi beynəlxalq təcrübəyə uyğun qurulması istiqamətində aparılan işlərdir. Eyni zamanda görülən tədbirlər bu gün əlillik məsələlərinin, əlilliyin təyinatının təkmilləşdirilməsi məqsədi ilə aparılan islahatlardır ki, artıq əlilliyin tibbi göstərişlərə uyğun olaraq deyil, əlilliyin insan fiziki imkanları, fiziki qabiliyyətləri və əmək funksiyalarının itirilməsi dərəcəsinə görə müəyyən edilməsi istiqamətində görülən işlərdir. Bu gün bu sahədə qanunvericilik paketi hazırlanır. Eyni zamanda institusional quruculuq istiqamətində bildiyiniz kimi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən DOST mərkəzi və DOST agentliyinin yaradılması istiqamətində işlər həyata keçirilir. Artıq ölkə başçımız tərəfindən bu mərkəzlərin və agentliyin yaradılması ilə bağlı onun hüquqi bazasını təşkil edəcək sənədlərin formalaşdırılması istiqamətində tapşırıqlar verilib və həmin sənədlər hazırlanaraq artıq Cənab Prezidentimiz tərəfindən təsdiq olunub və növbəti ildən artıq DOST agentliyinin və DOST mərkəzlərinin fəaliyyətə başlanması gözlənilir ki, burada DOST mərkəzlərində 120-dən artıq xidmətin göstərilməsi nəzərdə tutulur. Yəni, bu mərkəz o funksiyanı daşıyır ki, burada insanlar yararlana biləcəyi bütün sosial xidmətlərdən bir mərkəzdə rahat şəkildə istifadə edə bilsinlər. Ümumiyyətlə, bütün qruplar Cənab Prezidentin diqqət mərkəzindədir, ancaq şəhid ailələri və qaçqın və məcburi köçkünlər xüsusi diqqətə layiqdirlər. Xüsusən də, yəni, əgər şəhid ailələrinə söhbət ediriksə də, yəni, bu insanlar Azərbaycan ərazi bütövlüyünün uğrunda döyüşmüş insanlardırlar. Bunlara qarşı da bir sosial siyasət həyata keçirilir. Xüsusən də ailə özlərinə 11 min manatlıq bir dəfəli yardımların verilməsi. Bu, ümumiyyətlə, nə qədər şəhid ailəsinə əhatə edir və ümumilikdə bu sahəyə ayrılan maliyyə vəsaiti nə qədərdir? Ümumilikdə sosial təminat məsələlərini danışarkən ilk öncə vurğulanmalı olan kateqoriya, həssas qrupa aid olan kateqoriya şəhid ailələri, müharibə ailələri və veteranlardır. Bugün bu kateqoriya aid olan şəxslər dövlətin xüsusi diqqəti və qayğısındadır, dövlət başçımızın xüsusi diqqəti və qayğısındadır. Bugün həmin kateqoriyada olan insanların istər mənzil məişə şəraitinin yaxşılaşdırılmasına, istər onların maddi rifahının gücləndirilməsinə, onların müəyyən ehtiyacların ödənilməsinə dövlət tərəfindən xüsusi qayğı göstərilir. Bildiyiniz kimi, 97-ci ildən etibarən
həmin kateqoriyada olan insanların mənzil təminatı proqramının həyata keçirilməsinə başlanıb. Bu, mərhum milli liderimiz Heydər Əliyevin təşəbbüsü ilə yaradılmış bir proqram idi və son 15 il ərzində bu proqramın həyata keçirilməsi ilbəil güclənmişdi. Artıq bugün bu proqram çərçivəsində yaralanan ailələrin sayı 6000-dən yuxarıdır. 6200 ailə artıq bu proqram çərçivəsində müvafiq mənzil və fərdi yaşayış evləri ilə təmin olunub. Eyni zamanda həmin kateqoriyada olan insanların müharibə əhalilərinin xüsusi nəqliyyat vasitəsi ilə, avtomobil nəqliyyat vasitəsi ilə təmin olunması ilə bağlı işlər keçirilib. 6200-6300 arası avtomobil paylanma və proses davamlıdır. Bəli, eyni zamanda mənzillərin paylanması prosesi də davamlıdır. Yəni, bildiyiniz kimi 13 dekabr tarixində yeni mənzillər paylanılmışdı və ümumilikdə bu il ərzində paylanmış mənzillərin sayı 180 mənzildir. İlin sonunda, növbəti il üçün nə qədər mənzilin paylanması? Növbəti, bu il ümumilikdə 600-ə yaxın mənzilin paylanması nəzərdə tutulub və bu il avqustun 2-sində Cənab Prezidentimiz özü ehtiyat fondundan 20 milyon əlavə vəsait ayırmışdı ki, bu da ayrılan vəsait bu il üçün nəzərdə tutulmuş mənzillərin sayını 2,8 dəfə artırmağa imkan vermişdi ki, nəzərdə tutulmuşdu bu il üçün 207 mənzilin paylanması, hətta 20 milyon vəsaitin ayrılması ilə bu rəqəmin 583-600 mənzil və fərdi yaşayış evini çatdırmaq mümkün. Bəli, nəzərdə tutulan 2,8 dəfə çoxdur və növbəti illərdə də bu rəqəmin buna bənzər şəkildə saxlanılması nəzərdə tutulur və ola bilsin daha artıq mənzillərin verilməsi üçün vəsait ayrılsın. Və avtomobil təminatı ilə bağlı qeyd etdiyimiz kimi 6000 müharibə əhalili xüsusi nəqliyyat vasitəsi ilə təmin olunub. Müharibə ailələri və şəhid ailələrinin maddi rifahının yaxşılaşdırılması məqsədi ilə prezidentimizin təqaüdləri var. Bu, müharibə ailələr üçün əlilliyin kateqoriyasından asılı olaraq müxtəlif məbləqlərdədir və şəhid ailəsi üçün Cənab Prezidentimizin təqaüdü müəyyən olunub. Kifayət qədər həm müavinətin məbləği yüksəkdir. Eyni zamanda şəhid ailə üzvlərinin, şəhid ailələrinin evladları dövlət ailə və orta ixtisas müəssisələrinə təhsil alarkən onlar təhsil haqqından azad olunurlar, onların müxtəlif maliyyə güzəşləri... Yəni, ailələrə qarşı, sosial müdafiə ehtiyacı olan şəxslərə qarşı dövlətin geniş bir sosial siyasət zəmbili var. Əməmən, sosial siyasət o vaxt etibarlı və o vaxt güvənilir olur ki, o cəmiyyətin hər bir üzvü tərəfindən əl çatan olsun. Siz parlamentdə təmsil olunursunuz, eyni zamanda siz seçici qruplarını təmsil edirsiniz parlamentdə və daim də seçicilərinizlə sıx təmasdasınız. Bugün cəmiyyət Azərbaycanda həyatda keçirilən sosial siyasəti əl çatan hesab edirmi? Əvvəl onu söyləyim ki, Azərbaycan dövlətinin siyasəti elə sosial siyasətdir. Və elə siz fikir verirsəniz, 2019-cu ilin üçün biz dövlət büdcəsini yenicə təsdiqləmişik və həmin büdcədə bütün büdcənin təxminən 1/3 hissəsi məhz sosial yönümlüdür. Lap dəqiq faktı söyləyim, 33,4% bizim büdcəmizin məhz sosial istiqamət üçün ayrılıb. Və bütövlükdə isə büdcənin təxminən 8,7 milyard manatı məhz elə bu məqsəd üçün ayrılıb. Və bu da hesab edirəm ki, bir daha göstərir ki, Azərbaycanda Azərbaycan dövlətinin siyasəti, dövlətin başçısının siyasəti, mərkəzində Azərbaycan vətəndaşı onun sosial rifahı dayanır. Yəni, bütün qanunlar, bütün qəbul edilmiş qərarlar, fərmanlar, sərəncamlar, parlamentdə təsdiqlənmiş bu büdcə, bunlar hamısı niyə görə edilir? Bizim məqsədimiz nədir? Dövlət başçısının məqsədi odur ki, Azərbaycan vətəndaşı onun sosial rifahı yüksək səviyyədə olsun, o sabit və təhlükəsiz ölkədə yaşasın. Bax, bu məqsədlə bunlar hamısı edilir. Təkcə sosial sahədə böhranların olduğu ölkələrdə fikir veririz ki, digər sahələrdə artıq heç bir inkişafdan söhbət gedə bilməz. Və bizim 2019-cu il büdcəsində elm, təhsil, səhiyyə, mədəniyyət, gənclər siyasəti, yəni sosial sahə ilə bağlı fikir verirsiniz, bütövlükdə bu sahələrə təxminən 6,6 milyar manat vəsait ayrılıb. Ölkənin hər bir təbəqəsi bu siyasətindən əhatə olunub. Heç şübhəsiz, yəni bu dövlət siyasətinin elə məhz əsas istiqamətidir. Bizim siyasətimiz məhz sosial yönümlü olmalıdır və bizim inkişafımızın bu rəhnidir.
Azərbaycan vətəndaşı bu siyasətdən məmnun qalmalıdır, razı vəziyyətdə qalmalıdır və bu istiqamətdə işlər gedir və 2019-cu ildən həm dövlət işində işləyən insanlarımızın eyni zamanda pensiyasıların deməli, maaşları qalxacaq, onların pensiyası qalxacaq və bunlar dövlətin bir siyasətin tərkib hissəsidir. Və xüsusilə də bizim cəmiyyətimizin bir həssas qrupu var, bu məcburi köçkün və qaçqınlardır. Məcburi köçkün və qaçqınların sosial problemlərinin həlli, onların mənzil, məişət şəraitinin yaxşılaşdırılması bu Cənab İlham Əliyevin dövlətimizin başçısının siyasətinin mərkəzində dayanan əsas məsələlərdən biridir. Və yadınızdadır hələ 2003-cü ildə prezident seçkilər öncəsi öz seçki platformasında qeyd etmişdi ki, əgər xalq mənə etimad göstərib prezident seçərsə, bu halda mən ilk addımlarından biri olmalıdır ki, heç bir ölkəmizdə qaçqın, məcburi köçkün şəhərcisi çadır qalmasın. Əsas hədəflərdən biri bu idi və bilirsiniz ki, artıq dövlətimizin başçısının sözü ilə əməli eyniyyət təşkil edir və söz verilmişdi, ona əməl edildi. Cəmi 15 il müddətində bütün bu çadır şəhərciklər ləğv edildi. Və siz təsəvvür edin ki, bu günlər 97 belə şəhərcik var, məcburi köçkün və qaçqınlar üçün çox mərtəbəli binalar tikilib və 265 mindən artıq Azərbaycan, deməli, bu günləri Azərbaycanda bizim məcburi köçkün və qaçqınlarımız mənzillərlə təmin edilib, onların həyat şəraiti, mənzil şəraiti kökündən yaxşılaşdırılıb. Təkcə də faktlar, bilirsiniz, çox şeyin mahiyyətini açır. Azərbaycan prezidentinin məhz məcburi köçkün və qaçqınların sosial problemlərin həlli ilə bağlı 98, yəni bu 100 deməkdir, deməli, fərman və sərəncamı var. Parlamentdə, Milli Məclisdə 34 bununla bağlı qanun qəbul edilib və bu proses getməkdədir. Nazirlər Kabineti bu məqsədlə 370 deməli, qərar və sərəncam deməli, qəbul edib. Bunlar özü-özlüyündə bu rəqəmlər göstərir ki, həqiqətən də dövlətimizin bu qrupa, bu həssas qrupa olan diqqəti çox böyükdür. Bir maraqlı bir məqam da var. Yəni, burada cənab prezident və birinci vitse prezidentin nümunəsi var. Yəni, onların sosial qruplara qarşı həssas münasibəti var. Və digər bir tərəfdən cənab prezident və birinci vitse prezidentin çağırışınla ölkədə fəaliyyət gözləyən biznes strukturların da bu prosesə qoşulması faktoru da var. Yəni, bu da heç də hər yerdə müşahidə edilən bir fakt deyil. Bəli, məsələ ondadır ki, bir məşhur bir deyim var, xalqın gözü tərəzidir. Xalqımız görür ki, Cənab İlham Əliyev məcburi köçkünlərin və qaçqınların həyat şəraitinin yaxşılaşması istiqamətində mütəmadi şəkildə, ardıcılı şəkildə, sistemli şəkildə addımlar atır. Və bugün həmin addımların həm kəmiyyət, həm də keyfiyyət göstəricisi daha da yüksəlib. Siz düzgün qeyd etdiniz. Bu da onunla bağlıdır ki, eyni zamanda ölkənin birinci vitse prezidenti Mehriban xanım Əliyeva da bu istiqamətdə çox ciddi işlərə imza atır. Təkcə bircə faktı söyləyək ki, 2017-ci ilin fevral ayında o bizim deməli ölkəmizin birinci vitse prezidenti kimi təyin olunduqdan sonra məhz mart ayında ilk müşavirəsi hansı məsələ həsr olundu? İlk müşavirəsi 2017-ci ilin mart ayında Bakı şəhərində və Sumqayır şəhərində qəzalı vəziyyətdə olan yataqxanalarda yaşayan məcburi köçkün və qaçqınların deməli, mənzillərlə təmin edilməsi məsələlərinə həsr olundu. Və təkcə 2017-ci ildə, yəni bu müşavirənin keçirildiyi il ərzində mindən artıq ailə, məhz Mehriban xanım rəhbərliyi altında mənzillərlə təmin edilib, o qəzalı vəziyyətdə yaşayan mənzillərdən, yataqxanalardan çıxarılıb. Bu çox ciddi addımlardır. Eyni zamanda bilirsiniz ki, may ayında məhz ölkənin birinci vitse prezidenti Mehriban xanımın Qaradağ rayonunda, Leşvatan yaxınlığında orada deməli növbəti bir addıma imza atdı. Orada məcburi köçkün və qaçqınlar üçün çox mərtəbəli artıq binaların tikintisi ilə bağlı onun iştirakı ilə təməl qoyulma mərasimi oldu və bu işlər artıq konkret nəticələr verməkdədir. Eyni zamanda bəli, siz çox maraqlı məsələ toxundunuz. Həm dövlətimizin başçısı Cənab İlham Əliyev, həm birinci vitse prezident Mehriban xanım Əliyevə bu prosesə, yəni məcburi köçkün və qaçqınların mənzil şəraitinin yaxşılaşdırılmasıyla bağlı məsələyə iş adamlarını cəlb edir. Yəni iş adamları, binalar tikirlər, mənzillər tikirlər, eyni zamanda bax məcburi köçkün və qaçqınları yaddan çıxarmırlar. Bu prosesə öz töhfələrini verirlər. Bu da nəsihət paylı Azərbaycan yəni, cəmiyyətində. Dövlət və özəl əməkdaşlığının çox yaxşı çox bir nümunəsidir. Bunu da xalqımız görür. Xalqımız buna qiymətləndirir. Həm də çox maraqlı bir cəhət də var ki, Azərbaycanın bu sahədə təcrübəsi dünyada öyrənilməkdədir. BMT-nin müvafiq qurumunda Cenevrədə keçirilən toplantısında Azərbaycan
bütün bu addımları bir daha təqdir olundu, müdafiə olundu və göstərildi ki, Azərbaycan bu günləri sözün həqiqi mənasında məcbur və köçkünlərin sayının artdığı bugünkü dünyamızda, azı reallıqdır bugün dünyamızda, məhz bu kateqoriya insanların sayı artdı, çünki dünyamızın nizamı pozulub və bu reallıqda Azərbaycanın təcrübəsini öyrənmək hesab edirəm ki, çox mühüm məsələrdən biridir və bunu biz söyləmirik. Bunu artıq BMT çərçivəsində onun müvafiq qurumları, onun rəhbərliyi dilinə gətirir. Əmim, İlman müəllim kifayət qədər ətrafından ki, yəni, bu günləri həyata keçirilən işlər ancaq buna qədər olan bir dövrdə var idi. Yəni, artıq Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi alovlanandan sonra Azərbaycan əzəl torpaqlarından 1 milyondan artıq insan qaçqın düşdü və bunlar məcburi şəkildə çadır şəhərciklərində yaşamağa məhkum idilər. Orada insanlar dünyaya gəlirdi, uşaqlar dünyaya gəlirdi, orada ailələr qurulurdu. Siz bu prosesi görmüş şəxs kimi, ümumiyyətlə, bəlkə də gənclər bu mənzərəni tam görməyiblər, amma siz uzun müddətdir bu proseslərin içərisindəsiniz və iştirakçısınız. Mənzərə necə idi? Yəni, həmin dövrün mənzərəsini indi təsəvvür edəndə və bugünkünlə müqayisə edəndə nəticə nə idi məsas verir? Biz hələ Sovetlərin tərkibində 88-ci ildə Ermənistan tərəfindən işğala məruz qaldıq. Sovet İttifaqının rəhbəri təəssüflər olsun ki, prosesə həm bicana qalırdı, həm də Ermənistana dəstək olur. Qərbi Azərbaycandan Azərbaycanlar məcburi qaydada köçürülürdü, öz dədə-baba torpaqları. Bütün əmlakları mənfi edilirdi. Bu proses sona başladı Azərbaycanın Dağlıq Qarabağ bölgəsində kəndlərdə. Kəndlər bir-bir Kərcəcahan, Şuşa istiqamətində Manıbəli, sonra Xocalı, ardınca Şuşa, Laçın, digər rayonlarımız ardı-ardına işğal olur. Azərbaycanın vətənpərvər xalqı, Azərbaycan xalqı çox vətənpərvərdir. Hər kəndində şəhid məzarı var, Qarabağ əllərimiz var, müharibə veteranlarımız var. Səfərbər oldu ki, torpaqlarını müdafiə edir. O vaxtı bizim dövlət yox idi. Yeni yaranan dövləti də qeyri-peşəkarlar idarə edirdi. Vahid komandanlığa əsaslanan ordu yox idi. Ordu silahı. Hələ hətta ordu yaratmayaq. İndi bəzi adamlar, hətta o dövr hakimiyyətdə olan bəzi adamlar indi elə danışır ki, elə bil 10 əsr bundan qabaqdır. Bunlar hamısı faxtına subutdur. Yəni, bu işğaldan qaça bilmədik. Bəs qaçqın şəhərciyində, yəni ateşkətdən sonraki dövrə əgər nəzər salsaq, qaçqın şəhərciklərində vəziyyət necə idi? Çox ağır bir vəziyyət idi. Azərbaycanın başdan-başa o bölgə Ağdamı kətləri, Tərtər, Beyləqan istiqaməti, düz Biləsuvara qədər. Bütün istiqamət çadır şəhərcikləridir. Köhnə vaqonlar, yolun kənarlarında insanlar gücü çatdıqca yaşamaq uğrunda evlər tikmişlər. Torpaqdan, yəni samanla qarışdırıb evlər tikirdilər. Bakının yataqxanalarında, sanatoriyalarda, tək Bakı yox, Azərbaycanın bütün şəhərlərində. Çox bir ümitsiz bir vəziyyət idi. Hətta o əlimizdə olan bölgələrin özü belə yenidən işğal edilmək istəyirdi. Ulu Öndər o böyük işğalın qarşısını aldı. O qarşısını almasaydı Ermənistan və arxasındakı güclər Azərbaycanın digər bölgələrində işğal etmək istəyirdi. Ermənistan ateşkəsə məcbur edildi 93-cü ilin sonu, 94-cü ilin əvvəli Horadizin azad edilməsi Füzulinin bir istiqaməti. Tərtər istiqamətində onlar məcbur edildi, onlar Gəncəyə çıxmaq istəyirdi. Çox ağırdır. Azərbaycanın büdcəsi yox, iqtisadiyyatı yox, dövlət yeni qurulur, konstitusiyası yox, qanunları yox. Azərbaycanın torpaqları işğal olunub və əhalisinin bir qismi şəhid olub, əlil. Plus, Sovetdən bizə qalan problemlər, 2-ci dünya böyük vətən müharibəsi iştirakçıları, Əfqanistan iştirakçıları, onların bir qismi Əfqanistan, Qarabağda da döyüşmüşdür. Çernobıl hadisəsinin iştirakçıları. Ümitsiz bir vəziyyətdə idi. Əhalinin sabaha ümidi yox idi. Azərbaycan adlı dövlət olacaq, yaşayacaq, yaşamayacaq. Və ən ağır şərtlər altında idi. Bu ağır şərtlər altında Heydər Əliyev dövlət qurdu. Ulu Öndərimiz ordu qurdu. Onun neft müqavilələrini imzalandı. Konstitusiyasını yaratdı. İlk neftdən gələn gəlirlərlə qaçqınlara şəhərcik dikdi. Qarabağ əllərinə, şəhid ailələrinə mənzil vermə prosesinə başladıldı. Onlara avtomaşın verildi. Onların övladlarına təhsil haqqından güzəş verildi. Kompensasiyalar verildi. Enerji, işıq, digər kompensasiyalar oldu. Və Azərbaycan yenidən qurulmağa başladı və onların şəraiti get-gedə yaxşılaşdı. İndi ilə o dövr
müqayisə edilməz dərəcədədir. 90-cı illərdə imzalanan neft kontraktları və gələn böyük həcmdə neft gəlirləri, xüsusən də yəni cənab prezident bu dəfələrlə qeyd edir ki, neftdən gələn gəlirləri, yəni bu qara qızıldan gələn bu sərvət Azərbaycan insan kapitalına yönəldi və insanların rifah halını yaxşılaşdırmağa çalışdı. Siz sosial siyasət həyata keçirən qurumu təmsil edirsiniz və yəqin ki, beynəlxalq tərəfdaşlarınızla, beynəlxalq strukturlarla mütəmadi əlaqədəsiniz. Onların bugün Azərbaycanda həyata keçirilən siyasətə baxışları nədən ibarətdir? Bugün aparılan bu islahatlar mütərəqqi beynəlxalq təcrübə nəzərə alınmaqla aparılır. İstər əmək siyasəti sahəsində, istər məşğulluq sahəsində, istər sosial təminat siyasətində aparılan islahatlar ən yaxşı beynəlxalq təcrübə, mütərəqqi təcrübə nəzərə alınmaqla götürülür, işlənilir və ölkəmizə tətbiqi məsələlərinə baxıldıqdan sonra, ölkəmizə tətbiqi uyğunluğun məsələsinə baxıldıqdan sonra artıq onun reallaşdırılması məsələsinə başlanılır. Bu, qeyd etdiyiniz kimi, bu, qara qızılın insan kapitalına çevrilməsi ilə bağlı bu yanaşma bugün tam şəkildə özünü doğruldur. Bugün özünə məşğulluq proqramı cənab prezidentimizin özünün tapşırığı əsasında həyata keçirilən özünə məşğulluq proqramı həyata keçirilir. Bu proqram böyük əhəmiyyətə malik, sosial əhəmiyyətə malik olan bir proqramdır. Belə ki, proqram çərçivəsində işsiz vətəndaşlar işlə təmin olunur, onlar dövlət dəstəyi göstərilir, özlərinin kiçik sahibkarlıq fəaliyyətinin başlanması üçün dövlət tərəfindən onlara bir yardım olunur və həmin proses çərçivəsində eyni zamanda paralel olaraq ölkə içərisində kiçik və orta sahibkarlığın inkişafına dəstək tədbirləri həyata keçirilir. Eyni zamanda bu aktiv məşğulluq tədbirlərinin tədbirli kimi qiymətləndirmək olar. Çünki bugün özünə məşğulluq proqramı çərçivəsində eyni zamanda əhalinin az təminatlı təbəqələrinin həmin proqrama cəlb olunması nəzərdə tutulub. Ünvanlı sosial yardım alan ailələrdən bugün özünə məşğulluq proqramına cəlb edilməsi məqsədi ilə tədbirlər görülür. Bunun həm qanunvericilik bazası hazırlanır, eyni zamanda bunun təşkilatı məsələləri həll olunur. Yəni, bu proqram çərçivəsində artıq insanlar müvafiq təlimlərə cəlb olunur, həmin təlimlər çərçivəsində müəyyən peşə biliklərinə yiyələnirlər. Yəni, dolayısıyla dövlət həmin o insanları yenidən iqtisadiyyata qazandırır. Bəli. Və onların kiçik bizneslərinin qurulmasına şərait yaradır. Və onlar müəyyən müddət ərzində, onlar dövlət tərəfindən aktivlərlə təmin olunurlar və 2 ildən sonra həmin aktivlər, həmin şəxslər, yəni 2 il müddətində onlar müəyyən edilmiş biznes planlarına riayət etməklə o proqramı həyata keçirirlərsə, 2 ildən sonra artıq onlara dövlət tərəfindən təmin olunmuş həmin aktivlər, həmin vətəndaşların özlərində qalır. Yəni, onlar dolayısıyla öz bizneslərini davam etdirə bilirlər. Yəni, bu aparılan bu özünə məşğulluq proqramı elə özü beynəlxalq təcrübədə istifadə olunan bir modeldir. Yəni, beynəlxalq təcrübədən götürülmüş bir modeldir və bugün ölkəmizə səfər edən beynəlxalq təşkilatların nümayəndələri, beynəlxalq ictimai şəxslər tərəfindən bu proqramın həyata keçirilməsi özü müsbət qiymətləndirilir. Beynəlxalq əmək təşkilatı tərəfindən bu aparılan bu sahədə olan islahatlar yüksək qiymətləndirilir. Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi tərəfindən bugün elə mütərəqqi tədbirlər həyata keçirilir ki, bu dünya ictimaiyyətində yenilikdir. Məsəl üçün, əmək pensiyalarının avtomatlaşdırılmış qaydada təyinatı məsələsidir. Bu çox mütərəqqi bir addımdır ki, vətəndaş ad günündə müvafiq bildiriş alır ki, bəli, sizi təbrik edirik, artıq siz əmək pensiyası sizə müəyyən məbləğdə əmək pensiyası tam avtomatik şəkildə, tam avtomatlaşdırılmış şəkildə bəli, növbəti ildən bunun həyata keçirilməsi nəzərdə tutulur. Məşğulluq ad sisteminin yaradılması. Baxın, bu sistem vasitəsilə həm işə götürənin, həm də işçinin tələbatı ödənilir. Yəni, işsiz şəxs bu portal vasitəsilə işlə təmin olunur, iş axtaran şəxs isə işçi ilə təmin olunur. Yəni, növbəti ildən artıq bu sahədə islahatların həyata keçirilməsi nəzərdə tutulur ki, məşğulluq ad sistemi fəaliyyətə başlayacaqdır və bu çərçivədə müvafiq işlər həyata keçiriləcəkdir. Dost mərkəzi çərçivəsində sosial xidmətlərin göstərilməsi. Bir pəncərə prinsipi əsasında, bir qurum çərçivəsində insanlara göstərilə biləcək bütün sosial xidmətlərin göstərilməsi. Bu, bildiyiniz kimi, asan xidmət modelində yaradılmış bir mərkəzdir, bir sistemdir ki, hansı ki, biz bu modeli artıq dünya dövlətlərinə
bir Azərbaycan brendi kimi təqdim edir. Bu Azərbaycanın növbəti brendidir. Bəli, bu Azərbaycanın növbəti brendidir və bu brendin əsas məqsədi insanların etibarlı sosial təminatına və sosial xidmətlərinə asan çıxışının təmin olmasıdır. Baxın, vətəndaş artıq dost mərkəzə daxil olanda o yararlana biləcəyi bütün sosial xidmətlərdən istifadə etmə imkanı qazanır. Əvvəllər bu xidmətlər müxtəlif mərkəzlərdə göstərilirdi. Vətəndaş digər xidmətdən istifadə etməkdən ötürü digər quruma müraciət edir. Və yaxud yəni, digər... Vaxt optimallaşır, eyni zamanda müddət optimallaşır. Vaxt, bəli, burada optimallaşma nədən ibarətdir? Bir, sərf olunan vaxt. İki, müəyyən mali vəsaitinə qənaiyyət. Üç, eyni zamanda şəffaflıq. Şəffaflıq. Və dörd, çeviklik, yəni göstərilən sosial xidmətin çevikliyi, yəni mərkəzdə artıq bütün məsələlər həll olunur və paket şəklində sosial şəxsə göstərilə biləcək sosial xidmət artıq şəxsə yerindəcə verilir, müvafiq məlumatlar təqdim olunur. Lazım olan burada elektron mübadilə sisteminin qurulması da ümumiyyətlə əlavə kağız dövriyyəsinin faktını da azaldır. Sözsüz ki, ümumiyyətlə, bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşıya qoyduğu əsas məqsədlərdən biri bu sahədə mümkün qədər çox miqdarda elektronlaşmanın təmin edilməsidir. Baxın, biz bugün tək pensiyaların elektron təminatı məsələsindən deyil, biz bugün sosial müavinət sisteminin elektronlaşdırılması məsələsi istiqamətində iş aparırıq. Bu sahədə sosial müavinətlərin unifikasiyası, sosial müavinətlərin verilməsi sisteminin təkmilləşdirilməsi istiqamətində beynəlxalq təcrübə öyrənilir və mütərəqqi təcrübəyə əsasən artıq istər sosial müavinətlərin məbləğinin yenidən baxılması, onların elektron qayda verilməsi məsələləri nəzərdən keçirilir. Yəni, bütün görülən bu islahatlar, qeyd etdiyimiz kimi, insan kapitalına yönəlmiş və insanlara etibarlı sosial müdafiənin təşkil edilməsinə yönəlmiş tədbirlərdir. Ümumiyyətlə, yəni, mənzərə bundan ibarətdir ki, bugün Azərbaycan hökuməti, Azərbaycanda strukturlar və xüsusilə cənab prezident tərəfindən həyata keçirilən sosial siyasət bir universal xarakter daşıyır. Yəni, selektiv xarakter daşımır, universal xarakter daşıyır. Və bu əhalinin bütün təbəqələrinin, sosial müdafiəsinin gücləndirilməsi. Yəni, burada insanın sosial rifahının yaxşılaşdırılması faktı var. Eyni zamanda bu dolayısıyla və yaxud da birbaşa olaraq səhiyyə sistemi üzərində təzyiqlər azaldır, ölkənin iqtisadiyyatının üzərində təzyiqləri azaldır və digər müsbət cəhətləri var. Necə düşünürsünüz? Bu günləri deyə bilərikmi ki, artıq Azərbaycan öz sosial modelini tam şəkildə formalaşdıra bilib və bu universal model Azərbaycanda hər bir şəxsin tam marağına cavab verir. Zaman dəyişir, reallıqlar dəyişir, tələbat dəyişir, əhalini sayı artır və təbii ki, bu nöqtəyi nəzərdən bizim sosial siyasətimiz də ona uyğun olaraq bu və digər dəyişikliyə məruz qalır. Amma bir şey söyləyeyim, bu sizin efirinizdən istifadə edib söyləyeyim ki, hələ bu müstəqillik dövrü tariximizdə hələ heç bir zaman bizim büdcə gəlirlərimiz 23 milyard manat olmayıb. Heç bir zaman bizim büdcə xərclərimiz 25 milyarda yaxın olmayıb. Yəni, 23 milyard manat bizim büdcə gəlimiz o deməkdir ki, bizim ümumi daxili məhsulumuza təxminən 28-30%-ə qədər bu tutur. Və belə olan vəziyyətdə büdcə gəlirlər ki, bu cür yüksək səviyyədədir. Üstə gəlirlər, bir faktor söyleyeyim ki, əvvəllər neftdən asılılıq fonunda biz bunu reallaşdırırıq. Amma bu dəfəki büdcəmizdə isə siz təsəvvür edin ki, bizdə bu gəlirlərin formalaşmasında 70%-ə qədər bu yalnız qeyri neft sektorunun hesablanır. Yəni, cənab prezidentin Azərbaycan iqtisadiyyatının şaxələndirilmə siyasəti öz effektini, öz səmərəsini verməkdədir. Və belə olan vəziyyətdə, yəni bizim büdcə gəlirlərimizin xüsusilə də qeyri neft sektoru hesabına artması nəyə gətirib çıxarır? Bunun sayəsində ilk növbədə bizim, təbii ki, biz sosial sahədən danışırıq, amma biz nə edək ki, biz müharibə vəziyyətində olunur ki, bir məlum məsələlər toxundu. Biz əgər müharibə vəziyyətində olmasaydı, biz nə edirdik büdcəmizdə? 3 milyard 38 milyon manat biz hərbi müdafiə büdcəsini ayırmışıq. 3 milyard manat da, bunu bizim xalqımız çox gözəl dərk edir ki, onun sosial rifahı üçün xərclənsəydi, pensiyaların artması üçün, müavinətlərin artması üçün, bu məqsəd üçün sərf olunsaydı, daha böyük nəticələr olardı. Sizin də dediniz, sosial o dövlət modelimiz daha da təkmilləşərdi. Bir məqam da var ki, regionda yerləşən digər ölkələrin ümumi sosial xərclərini cəmləşsək,
Azərbaycanın sosial xərclərinin dəfələrlə nazdır. Bu faktın özü də var. Belə ona görə biz regionda lider dövlətik və siz təsəvvür edin ki, ikinci yerdə dayanır təhsil xərcləri. Təhsil də sosial sahədir. Və bu nöqtəyə nəzərdən təxminən 2,3 milyard manat biz təhsil üçün ayırırıq. Səhiyyə xalqımızın təbii ki, sağlamlıq olmayan yerdə ümumiyyətlə digər şeylər öz mənasını itirir. Və bu nöqtəyə nəzərdən 1 milyard 48 milyon yalnız və yalnız səhiyyə üçün ayrılıb. Bu da keçən ilə müqayisədə 300 milyon manatdan artıq. Yəni, bu konkret nəsir elmi deyim sizə, elmə bu dəfə 134 milyon manat vəsait ayrılıb. Yəni, bütün bu söylədiklərimiz o qənaətə gəlməyə əsas verir ki, Azərbaycan dövlətinin siyasəti ilk növbədə bəli, o sosial yönümlü ilə seçilir. İlk növbədə Azərbaycan vətəndaşı rifahına sökənir və yəqin ki, bizi televiziya tamaşasıları indi izləyirlər və onlar konkret istəyirlər ki, 2019-cu ildə artıq il başa çatır, olan sosial rifahında hansı bu kimi nəticələr olacaq. Və mən söylədiyim kimi, bizim müstəqillik dövrü tariximizdə ilk dəfədir ki, bizim gəlirlərimiz 23 milyard manat təşkil edir və bu nöqtəyə nəzərdən həm pensiyaların artması, müavinətlərin artması, eyni zamanda dövlət qulluğunda çalışan insanların maaşının artılması və bu istiqamətdə çox ciddi addımların atılması gözlənilir və bu da təsadüfi deyil. Bu, bizim sosial yönümüzü, siyasətimizin mahiyyətindən irəli gələn məsələlərdir və bütün bunlar nəyin hansı reallıqlar fonunda baş verir. Siz çox maraqlı bir məsələni qoydunuz. Baxın, qonşu ölkələrdə və qonşu bölgələrdə nələr baş verməkdədir. Bizim vətəndaşımız haqlı olaraq hər növbəti il onun maaşının, pensiyasının, müavinətinin artmasını istəyir. Bu da təbiidir, o dövlətimizin bu siyasətdir. Amma eyni zamanda başqa bir reallıqda nəzərdən qarşı. Onda da bir əminlik var ki, dövlətin iqtisadi potensialı güclənir və bu da onun sabahki gündə gəlirlərinə müsbət təsir göstərir. Bəli, bu günləri siz yaxın şərq regionuna baxın, qonşu ölkələrə baxın ki, onların vətəndaşları artıq o qədər deməli, təhlükəli bir vəziyyətdə yaşayırlar, risklər içərisində yaşayırlar, müharibə içərisində yaşayırlar, qanlı toqquşmalar içərisində yaşayırlar ki, onların hətta heç ağlına gəlmir ki, pensiya artsın, müavinət artsın, maaşımız artsın. Onlar bir şey düşündürür ki, biz uşağımızı sabaha sağ çıxsın. O şey düşündürür ki, sabaha sağ salama çıxım. O şey düşündürür ki, mənim yaşadığım binanı, evimi, ocağımı bombalamasınlar. Bax, bugünkü dünyamızdakı, Avropanın özündə görürsünüz, Avropanın nəhəng dövlətlərində hansı proseslər getməkdədir, xaos içərisindədirlər. Bu, bütün bu reallıqlar fonunda Azərbaycan dövləti sözün həqiqi mənasında bu günləri bir sabitlik adasıdır, bir təhlükəsizlik adasıdır. Mən Brüsseldə olarkən xatırlayıram, bizə söylədilər ki, bu Avropanın mərkəzidir, NATO-nun iqamətgahı oradadır, Avropa İttifaqının iqamətgahı, Avropa Parlamenti oradadır. Bizə söylədilər ki, çox xahiş edirik, saat 9-dan sonra hotelə qayıtsanız yaxşıdır. Yəni, axşam Brüsselində sizin təhlükəsizliyinizə 100% təminat vermirəm. Bax, Azərbaycanda siz təsəvvür edin, hansı qonağa söyləyərlər ki, bax, bunu bizim televiziya tamaşaçılarımız bizə baxır, hansı qonağa, xaricdən gəlmiş bir qonağa söyləyərlər ki, xahiş edirik, saat 9-dan sonra hotelə qayıdın, Bakı şəhərində 9-dan sonra gəzmək təhlükəlidir. Heç bunu biz ağlımıza belə gətirmirik. Bax, bunları müqayisə eləyəndə görürük ki, həqiqətən də biz bununla fəxr etməliyik, biz o xoşbəxtliyimizi dərk etməliyik, biz bunu göz bəbəyi kimi qormalıyıq ki, necə də sabit, təhlükəsiz və sosial yönümlü siyasət seçmiş bir ölkədə yaşayırıq və insanlarımızın sabahki günə inamı var. Təşəkkür edirəm. Ümum, hərbiçilər də Azərbaycanda daim diqqət mərkəzində olan bir qrupdur. Xüsusən təxris olunmuş, bugün xidmətdə olanlar. Siz də onlarla daimi təmasdasınız. Ümumiyyətlə, bugün istər xidmətdə olan, istər xidmətdən təxris olunmuş hərbiçilər dövlətin onlara qarşı həyata keçirdiyi sosial siyasəti necə qiymətləndirirlər? Ulu Öndər, milli lider Heydər Əliyev deyirdi ki, müstəqil Azərbaycanda bütün peşələr şərəflidir. Ancaq ən şərəfli peşə hərbiçi peşəsidir, vətəni qorumaq peşəsidir. Cənab Prezident də hərbiçilərimizə yüksək diqqət qayğı göstərir. Tez-tez cəbhə bölgələrdə olur, səngərlərdə olur, hərbi hissələrdə olur. Hərbiçi, bugün Azərbaycan ordusunun saxlanması, silahlanması çox yüksək səviyyədə. İlman müəllim dedi, büdcədən hər il artım olur. Həm ordumuz müasirləşdi, vahid komandanlığa əsaslanan ordu oldu, peşəkarlaşdı, milli kadrlar yetişdirildi, həm də ki, onların paralel olaraq sosial vəziyyəti yaxşılaşdırıldı.
Cənab Prezident 2011-ci ildə sərəncam imzaladı, fərman verdi. 20 ildən artıq qüsursuz xidmət edən hərbi qulluqçular mənzillə təmin edildi. Ondan öncə də mənzil verilirdi. Artıq fərmanla bu proses başlayıb və dünəndə gördünüz ki, bir qrup hərbiçilər evlərinə təmin oldu Sabunçu rayonu ərazisində və bu proses davam edir. Hər il hərbi qulluqçularımız mənzillə təmin edilir. Eyni zamanda xidmətdə olanlar xidmət ev alırlar. O yerdəki xidmət ev yoxdur. Bizim döyüş şəraitindəyik. Elə yerdəyik ki, bəzi zabitlərimiz kirayə yaşamaq məcburiyyətindədir. Hərbi qulluqçularımız onlara kirayə pulu verilir. Ərzaq kompensasiyası verilir. Ön xəttdə xidmət edənlərin əmək haqqısı daha fərqlidir. Növbət ildə də biz hərbi qulluqçularımızın əmək haqqısının artırılmasını gözləyirik. Hər il biz təhlil edirik, hərbi məktəblərə qəbul və maraq artıb. Hər il hərbi məktəblərə qəbulun vaxtı, belə hərbi məktəblərə qəbulun balı yüksəlib. Artıq insanlar hərbi peşəni seçməyə böyük maraq var. Bu bir cəmiyyət tərəfindən vətənpərvərliyin göstəricisidir. Aprel hadisələri də onu göstərdik. Azərbaycan xalqı nə qədər vətənpərvərdir. Mübariz İbrahimovun hadisəsi, apreldəki bizim qəhrəmanlar, ondan öncəki qəhrəmanlar bunu təbliğ etmək. Hər kəs bir hərbi peşəyə gəlmək istəyir. Böyük bir qism bu sevindirici hal. Müsabiqə həddi nə artıq çox. Bir tərəfdən dövlətin onların sağlamlığı ilə bağlı müasir hospitallarımız var. Sabahları əgər Azərbaycan dövləti müalicə mümkün deyilsə, dünyanın ən qabaqçıl ölkələrində müalicə təmin edilir. Dünyanın ən qabaqçıl ölkələrində azərbaycanlılar aparılıb, hərbi həkim kimi yetişdirilib, gətirilib. Bugün bizim hospitalımızda ən müasir həkimlərimiz var. Və get-gedə bu istiqamətdə dövlət hər il yeni-yeni addımlar atır, yeni-yeni fərmanlar və sərəncamlar verilir. Sevindirici haldır ki, ölkəmizdə silahlı qüvvələrimizə, dövlətimizdə silahlı qüvvələrimizdə, vətəndaş cəmiyyətinin, kütlə informasiya, hamının bir mənalı münasibəti var, şəhid ailələrinin, Qarabağ ailələrinin. Onlar ən ağır şəraitdə Azərbaycan dövlətinin suverenliyini və müstəqilliyini qoruyurlar. Hər cür hörmətə və ehtirama layiqdirlər. Ən müqəddəs peşənin daşıyıcılarıdır. Təəssüflər olsun ki, bu məqamda qeyd etmək lazımdır ki, Avropada oturub, heç bir Azərbaycan dövlət üçün iş görməyən, vaxtında bu dövlət üçün döyüşməyən hərbiçi kimi, bu dövlətin inkişafı üçün heç bir zəhməti olmayan, oradan sosial şəbəkələrdən Azərbaycanda cüvaş həyətlər, ailələrinin, müharibə veteranların, əlillərin hüquqlarını müdafiə ilə bağlı bəzi 5-3 nəfər çıxışlar edir. Biz onlara qarşı da zaman-zaman döyüşçülər, milli qəhrəmanlar, onların ailələri, şəhid ailələri, müharibə veteranları öz fikirlərini bildirir. Orduya toxunmaq olmaz, bayrağa toxunmaq olmaz, dövlətə toxunmaq olmaz, onun milli qəhrəman haqqında ağlına gələn statusu yazmaq olmaz. Bunlar toxunulmazdır. Dövlət başçısına, silahlı qüvvələrin ali baş komandanına toxunmaq olmaz, o bir dövləti, bir xalqı təmsil edir. Müharibə vəziyyətdə olan ordunun silahlı qüvvələrin ali baş komandanıdır. Azərbaycanda nizam intizamlı ordunun ali baş komandanıdır. Bəli, qalib ordunun aprel hadisələri onu sübut etdi. Hamı da bir mənalı bir ordu var ki, bir neçə günə bu ordumuz bəli, torpaqları işğaldan azad etməyə qadir. Ordu həm iqtidarında, həm müxalifətində, həm hamımızında, bu hamını qoruyurdu. Bunu hamı bir mənalı olaraq sevməlidir. Bu tip adlardan, Qarabağ adından, bayraq adından, ordu adından, şəhid ailəsi adından heç vaxtı çirkin məqsədlər üçün istifadə yol verilməzdir. Siyasi mübarizə üçün, vasitələr üçün istifadə yol verilməzdir. Bu, dünənə qədər, bugünə qədər Azərbaycan cəmiyyəti buna imkan vermədiyi kimi, bugündən sonra da verməyəcək. Niyə Azərbaycan cəmiyyəti Suriyanı görür, Azərbaycan cəmiyyəti İrağı görür, Azərbaycan cəmiyyəti Ukraynadakı hadisələri görür, Azərbaycandakı sabitliyi, İlman müəllim çox haqlı olaraq toxundu o məsələlər. Amma bir 20 il bundan qabaq bizdə də o narahatçılıq vardı. Azərbaycan vətəndaşı da küçəyə çıxa bilmirdi. Azərbaycan vətəndaşı da düşünürdü ki, sabah bizim hansı kəndimiz daha işğal olacaq. Təhlükəsizliyə Azərbaycan torpaqları işğal altında, yəni müharibə şəraitində ola-ola təmin edilib və bu da özü bir başqa bir göstəricidir. Dövlət qurulub, təhlükəsizlik təmin edilib. İqtisadiyyatı qurulur və vətəndaşlar üçün bu şərait yaradır. Bugün Azərbaycan gənci Avropada təhsil alır.
Amerika'da təhsil alıb. Azərbaycan gənci idmanda dünyanın istənilən ölkəsində Azərbaycanın bayrağını qaldırır. Olimpiya yarışlarından qızıl medallar gətirir. Azərbaycan gənci üçün həm asudə vaxtının təşkili, həm onun təhsil alması üçün hər bir Azərbaycan vətəndaşı üçün bu şərait yaradılıb. Və get-gedə də rəliyə doğru gedir. Ona görə də Azərbaycan gənci, bu kateqoriyadan olan insanlar, vətəndaşlar dövləti və dövlətçiliyi qoruyur. Bizim bir dövlətimiz var. İllərlə arzulanan, dünyada bir dövlət, bir bayraq, bir him, bir bəli, və bu bəli, bunu biz qorumalıyıq, bir ordu. Bunu müdafiə etmək lazımdır. Müdafiə etməliyik, bunu 5-3 dənə adam bu cürlə qurulan dövləti və onun prinsiplərini sarsıda bilməz və heç nəyə nail ola bilməz. O qarşılarında Azərbaycan gəncliyini və Azərbaycan xalqını görəcək. Təşəkkür edirəm. İmam bəyəm, sonuncu sualımı sizə ünvanlamaq istərdim. Yəni, özünü məşğulluq məsələsindən danışdıq. Yəni, özünü məşğulluqda yeni bir istiqamət başlayıb və bunu dolayısıyla biz belə də adlandıra bilərik ki, artıq Azərbaycanda kiçik və orta sahibkarlıq var idi, ancaq indi mikro səviyyədən sahibkarlığın formalaşdırılmasına da start verilir. Gələcək illərdə necə düşünürsünüz, bu günləri bu özünə məşğulluq proqramlarından istifadə edən şəxslər Min Azərbaycan markası altında öz istehsallarını genişləndirə və ixracda iştirak etmək qabiliyyətində ola biləcəklərmi? Sözsüz ki, hər hansı bir biznesin qurulması, idarə olunması ilk öncə həmin biznes sahibinin özünün xüsusi keyfiyyətlərindən, fərdi keyfiyyətlərindən asılı olan bir məsələdir. Bugün özünə məşğulluq proqramına cəlb olunan şəxslər, onların müəyyən seçim kriteriyası var. Onlar dəvət olunurlar, onlar seçdikləri sahəyə uyğun olaraq müəyyən biznes planları hazırlayırlar. Həmin şəxslər müvafiq təlimlərə cəlb olunurlar, o biznes ideyalarını genişləndirilmək istiqamətində onlar biznesin idarə edilməsi sahəsində təlimlərə cəlb olunurlar və yazdıqları biznes planları müdafiə etdikdən sonra artıq dövlət tərəfindən onlara seçdikləri sahə üzrə aktivlər təmin olunur və dövlət 2 il müddətində həmin özünə məşğulluq proqramına cəlb olunmuş şəxsin fəaliyyətinə nəzarət edir, ona müəyyən istiqamətlər verir və bu müddət ərzində şəxsin öz biznesini inkişaf etdirilməsi, reallaşdırılması, onun bazara çıxarılması istiqamətində artıq şəxs özü öz fəaliyyətini qurur. Artıq şəxs müstəqil bir sahibkar kimi fəaliyyət göstərir. Burada şəxslər müxtəlif kateqoriyadan olan şəxslər müxtəlif istiqamətlər üzrə fəaliyyət özünə məşğulluq proqramı çərçivəsində fəaliyyətlərə cəlb olunurlar. Burada istər şəxsi yardımçı təsərrüfatdan müxtəlif gəlirlərin əldə olunması istiqamətində, həmin şəxslərə heyvandarlıqla məşğul olmaq marağındadırsa onlara heyvandarlıq müəyyən heyvanlar alınıb təqdim olunur və yaxud müxtəlif peşə biliklərinə sahibdirsə, onların müvafiq peşələrinə uyğun olaraq iş yerləri ilə təmin olunur. Bəli, sosial adaptasiyanı gücləndirir. Bəli. Çünki bu yaxınlarda bir reportajda mən özüm də müşahidə etdim. Əlil bir xanıma özünə məşğulluq proqramı vasitəsində dəstək göstərilmişdi və artıq o, özü də etiraf edirdi ki, onun sosial adaptasiyası tamamilə dəyişir. Sözsüz ki, həmin insanların bir növ sosial reabilitasiyası həyata keçirilir bu proqram çərçivəsində və bu bir aktiv məşğulluq proqramıdır. Bu proqram çərçivəsində artıq dövlət sosial müdafiə yanaşmanı dəyişir. Burada artıq əlbaxınlıq sindromu aradan qalxır. Artıq vətəndaşlar işləməyə həvəsləndirilir, işləmək üçün onlara şərait yaradılır və şəxs öz qazancının bəhrəsini götürür. Və nəsələn, onu artırmaq imkanı da var. Və bəli, onu artırmaq imkanı var. Bugün yəni, qeyd etdiyimiz kimi, bunun sahələri spektrları çoxdur. Yəni, burada arıçılıqdan tutmuş, heyvandarlığa qədər, dülgərlikdən tutmuş, bəbərliyə qədər. Yəni, burada dövlət tərəfindən aktivlər verilir və həmin şəxslər öz biznesini qurub inkişaf edirlər. Təbii ki, həmin şəxslər tərəfindən öz biznesində əldə olmuş gəlirlərin xarici bazarlığa çıxalması yenə həmin şəxslərin özündən asılıdır, öz bazarlıqlarından, öz potensiallarından asılan bir məsələdir. Amma dövlət onların təminatının gücləndirilməsi, asılılığının azaldılması istiqamətində bütün lazım tədbirləri görür. Təşəkkür edirəm. Təşəkkür edirəm hər birinizə studiyamıza gəldiyinizə görə. Tamaşaçılara isə bir daha xatırladım ki, studiyamızın qonaqları Milli Məclisin deputatı, siyasi elmlər doktoru Elman Nəsirov, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin şöbə müdiri Himalay Məmişov, eyni zamanda təxris olunmuş hərbiçilərin gəncləri maarifləndirmə ictimai birliyinin sədri Emil Həsənli idi. Sağ olun.